kino sahəsində fəaliyyət və Türkiyə ilə bölüşüləcək təcrübələr. Burada bir məsələ var, bu bizə çox mənfi təsir göstərir. Məsələn, Ermənistan tərəfi təxribatlar törədir, Qarabağa aid filmlər çəkirlər və sanki bu təxribatları ilə haradasa bu fikirləri yaya bilirlər dünya ictimaiyyətində. Bunun təbii ki, qarşısını alınması bir məsələ, amma bir digər məsələ də biz öz həqiqətlərimizi dünyaya çatdırmaq üçün daha yaxşı formada, daha doğru formada bu işi görməliyik. Türkiyə ilə əməkdaşlığımız burada Azərbaycan həqiqətlərinin beynəlxalq ictimaiyyətə çatdırılması üçün bu istiqamətdə daha doğrusu hansı töhfələri verəcək kino sahəsində xüsusilə? Çox vacib bir məqama toxundunuz. Həqiqətən, kino industriya sahəsi belə deyə, tarixi faktları, reallıqları bütün dünyaya çatdıracaq və yaddaşlarda yaşatmaq üçün çox önəmli bir vasitədir. Azərbaycanda kino industriyanın inkişafı, mən inanıram ki, yaxın zamanlarda daha yeni bir inkişaf mərhələsinə yüksələcəkdir. Bunun üçün Mədəniyyət Nazirliyi əlindən gələn səyləri göstərir, bu sahədə beynəlxalq əməkdaşlıq genişlənir. Sözü gedən səfər çərçivəsində bir sıra önəmli görüşlər keçirilmişdir. Biz kino industriya sahəsində cənab nazir TRT-nin rəhbərliyi ilə görüşmüşdür. Bildiyiniz kimi, TRT-nin bu sahədə çox geniş təcrübəsi var və əlaxsus da müharibə, savaş səhnələrinin canlandırılmasında çox böyük təcrübəsi var və kifayət qədər o uğur qazanmışdı TRT-nin bu sahədə çalışan mütəxəssisləri. Eyni zamanda Netflix-in rəhbərlikləri ilə də görüşlər keçirildi və Azərbaycanda müharibə mövzusuna olan, 44 günlü vətən mövzusuna aid olan müharibə ssenariyalı filmləri biz türk mütəxəssislərimizlə birgə bula həm üzərində işləyəcəyik. Yəni, hətta Netflix üzərində də çıxa biləcəyim bu filmlər. Biz inanırıq ki, bəli, biz yəni keyfiyyətli bir məhsul ortaya qoya biləcəyik və bu prosesdə artıq bu kinoların yayımlanmasında başqa bir qərəzli mövqi tutan qurumlar olmayacaq. Həmçinin də Netflix və bizim ortaya qoyduğumuz keyfiyyətli məhsul həm Netflix vasitəsilə, həm digər media qrupları vasitəsilə yayımlanacaqdır. Təbii ki, Ermənistan bu sahədə də öz çirkin əməllərindən geri qalmır. Bu, yaxınlarda da bildiyiniz kimi Berlin festivalına da kino çəkirlər və orada təqdim eləmək istəyirlər. Lakin Mədəniyyət Nazirliyi olaraq biz bütün bu prosesləri çox ciddi nəzarətdə saxlayırıq və belə bir siqnallar bizə daxil olan kimi biz həmin reaksiyamızı göstəririk.